Ben bir neçə dəfə demişəm ki, biz Ermənistanla sülh müqaviləsini imzalamağa hazırıq. Yəni ki, işlərin başlanmasına hazırıq. Ancaq Ermənistan tərəfindən buna reaksiya yoxdur. Rəsmi reaksiya yoxdur. Qeyri-rəsmi kanallarla bizə çatan məlumat odur ki, Ermənistan buna hazır deyil. Hesab edirəm ki, bu çox böyük bir səhv olacaq. Necə ki, müharibə ərəfəsində və müharibə dövründə Ermənistan tərəfi böyük səhvlər buraxıb, hərbi cinayətlər törədib, bu növbəti böyük səhv ola bilər. Çünki bizim bu təklifimiz real vəziyyətə əsaslanır.